Değerli izleyicilerim, super mənzil satılır, super binada gözəl bir mənzil. Daxili kredi şərti ilə satılır, hal-hazırda binanın blok hissəsindəyəm. Daxil oluruq mənzilə. Bura mənzilimizin giriş hissəsidir. Girişdə solda gözəl bir mətbəx yerləşir, gözəl mətbəx mebeli də yığılıb, sağ hissədə prixoj mebeldir. Mənzildə yani təmir zamanı ən keyfiyyətli materiallardan istifadə olunub. Mənzilimizin qonaq otağı. Daxili kreditlə 40.000 manat ilkin ödəniş ödürsüz, yerdə qalan hissəsini 1130 manatdan ödəmə şərti ilə 36 ay müddətinə. 56 kvadratdır evimizin sahəsi. 8 mərtəbəli yeni tikili gözəl binada yerləşir qeyd etdiyim kimi. Əmlakçının telefon nömrəsini də görürsünüz. Əlaqə saxlayın, gəlin, baxın. Tək şəxsiyyət vəsiqəsi ilə istənilən Azərbaycan vətəndaşının adına sənədləşdirilib veriləcək. Notarusda qeyd etdiyim kimi əlaqə saxlayın, gəlin, baxın. Çox gözəl mənzillərdir. Mənzillərin sayı məhduddur. 55 kvadrat var, 56 kvadrat var, 70 kvadrat var, 65 kvadrat var. Radnoy 3 otağımız var, 80 kvadrat. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.